Rusiya aviaşirkətləri iyulun ortalarından etibarən beynəlxalq sərnişin reyslərini bərpa etmək imkanlarını araşdırırlar. Bildirilir ki, iyulun 15-dən etibarən beynəlxalq istiqamətlərə uçuşları bərpa etmək üçün bir neçə iri daşıyıcılar tərəfindən mexanizmlər hazırlanır. İlk olaraq Avrasiya İqtisadi Birliyi və MDB ölkələri, o cümlədən Azərbaycanla aviareyslər bərpa oluna bilər. Sonra digər ölkələr tərəfindən sərhədlər qarşılıqlı şəkildə açıldıqca onlarla hava əlaqələri də bərpa ediləcək.